Salam, hər vaxtınız xeyir. Azərbaycan televiziyasının efirindən ASTV Xəbərin saat 12 olan buraxılışını təqdim edirik. Studiyada Cavid Sadıqovdur. Əvvəlcə anonslar. Müdafiə Nazirliyi Ermənistan Silahlı Qüvvələrinin növbəti təxribatı ilə bağlı məlumat yaydı. Türk Hava Yollarının təyyarəsi Bakıya təcili iniş elədi. Çanakkalada güclü meşə yangınları. Yüzlərlə insan təxliyə edildi. İndi isə daha ətraf. Azərbaycanda dövlət səfərində olan Özbəkistan Respublikasının prezidenti Şavkat Mirziyoyev bugün Füzuli rayonuna gəlib. Hər iki ölkənin dövlət bayraqlarının dalğalandığı Füzuli Beynəlxalq Hava Limanında Ali Qonağın şərəfinə Fəxri Qaravul dəstəsi düzülmüşdü. Özbəkistan prezidenti Şavkat Mirziyoyevi və xanımı Ziraatxon Mirziyoyevanı Azərbaycan prezidenti İlham Əliyev və birinci xanım Mehriban Əliyeva qarşıladılar. Bugün Azərbaycan Prezidenti İlham Əliyev, birinci xanım Mehriban Əliyeva və Özbəkistan Respublikasının Prezidenti Şavkat Mirziyoyev, xanımı Ziraatxon Mirziyoyeva Füzulidə inşa olunan Mirzə Uluqubəy adına bir nömrəli tam orta məktəbin açılış mərasimində iştirak ediblər. Prezident İlham Əliyev ve birinci xanım Mehriban Əliyeva rəsmi sosial şəbəkə hesablarında Özbəkistan Prezidentinin Azərbaycana dövlət səfərindən paylaşımlar ediblər. Azərbaycan və Özbəkistan dövlətləri arasındakı münasibətlər yeni dövrə qədəm qoyur. Bu fikri indi daha ucadan və daha səmimi səsləndirmək mümkündür. İki ölkə arasında son 3-4 ilə baş verən hadisələr bir daha sübut elədi ki, tarixi bağlara, qardaşlıq əlaqələrinə heç kim heç nə mani ola bilməz. Dövlət başçılarının şəxsi dostluq münasibətləri və qarşılıqlı səfərləri bu bağları daha da möhkəmləndirdi. Mövzunu Jalə Mütəllimova davam etdirir. Eyni soya ortak tarixə və mədəniyyətə, milli adət-ənənələrə sahib olan Azərbaycan və Özbək xalqları arasında dostluq həmçinin mənəvi-siyasi əlaqələrin qorunması son 30 ildə xüsusilə mühüm əhəmiyyət kəsb edir. Böyük bir eposun gələcəyi üçün garantiya sayılır. İndi artıq hər iki dövlət və xalq Böyük Turan ideyasını dəstəkləyir, Türk dövlətləri birliyində vahid mövqe sərgiləyir. Bundan başqa Qarabağın işğaldan azad edilməsi işində Azərbaycanı birmənalı dəstəkləmək Özbəkistan dövlətinin dövlət siyasəti kursuna daxil qərarı idi. Eyni zamanda 44 günlük vətən savaşında Özbəkistan-Pakistan dövlətinə paralel birmənalı olaraq Azərbaycanı haqlı tərəf kimi müdafiə etməyi də özünə qardaşlıq borcu bildi. Bu mövqeyinə görə kənar siyasi təzyiqlərə reaksiyasız qalmaqla əslində Özbəkistan həm də reaksiya vermiş oldu. Yəni mövqeyindən geri çəkilmədi. Xarici güclərə ciddi şəkildə direniş göstərdi. Azərbaycanın Özbəkistan üçün çox önəmli dövlət olmasını daha bir faktla təsdiqləmək olar. Ölkədəki son prezident seçkisində qalib olan Şavkat Mirziyoyev ilk dövlət səfərini məhz Azərbaycana etdi. Мы очень высоко ценим, что первый государственный визит после избрания президентом Узбекистана вы совершаете в Азербайджан. Мы это высоко ценим, это показатель нашего братства, нашей дружбы и вашего отношения к нашей стране и нашему народу. Братский народ Узбекистана вновь оказал вам большое доверие. Вновь по заслугам оценил ваши усилия в деле развития Узбекистана. Özbəkistanla Azərbaycan arasında dostluq əlaqələri hələ Sovetlər dönəmindən mövcud olub. İndi həmin əlaqələrin qorunması və gələcəyə daşınması işində prezidentlər İlham Əliyev və Şavkat Mirziyoyev müstəsna xidmətlər göstərirlər. Azərbaycan prezidenti müxtəlif çıxışlarında hər zaman qeyd edib ki, tarix boyu bu əlaqələrin saxlanması üçün Azərbaycan da, Özbəkistan da çox qurbanlar verib, fədakarlıq göstərib, faciələr yaşayıb. İndi bu tarixi gələcək nəsillərə ötürməyə paralel həm də inkişaf etdirmək mümkündür. Eyni zamanda da gələcəkdə münasibətlərin bir daha zədələnməməsi üçün perspektivə yönəlik ciddi siyasi əməkdaşlıqların da təməli qoyulmalıdır. Bugün Qarabağda məktəb inşasını başa çatdıran Özbəkistan Respublikası bu yöndə ilk addımlarından birincisini artıq atmış sayılır. В прошлом месяце в Шуше было проведено очередное заседание межправительственной комиссии, которая подробным образом проанализировала весь круг вопросов взаимодействия. Хорошие перспективы в энергетической сфере. Наши энергетические компании тесно взаимодействуют. В
транспортно-логистической сфере мы видим увеличение грузопотока, а самое главное – увеличение потенциала сотрудничества в этом направлении. Мы сегодня обсуждали вопросы, которые предопределят на многие годы вперед успешное взаимодействие по всем направлениям. Я еще раз хочу сказать, что я удовлетворен, и мне очень приятно, что мы с Ильхом Гейдаровичем на одной, как говорится, на вашем языке, волне, и мы, как всегда, в этот раз тоже жестко договорились и дали нашим членам нашей команды, то есть членам делегации, что контроль будет очень серьезным. Если не будет этого контроля, где-то мы немножко не будем доконтролировать или каждый раз спрашивать, таких результатов, которых сегодня у нас не было бы. И на самом деле пройдет немного времени, мы выйдем на совершенно новый качественный уровень во всех направлениях. Dünyaya bütöv və 200 ildir qarşısı ciddi cəhdlə alınmış Türk Müsəlman eposunun təqdimatında iki mühüm ölkə Azərbaycan və Özbəkistan arasında münasibətlər bundan sonra da yeniləcək və inkişaf edəcək. Çünki bu eposun qarşıdakı yüzilliklərdə var olması üçün başqa yol yoxdur. Jalem Kəlimova, AzTV xəbər. Özbəkistan prezidenti Şavkat Mirziyoyevin Azərbaycan dövlət səfəri bu ölkənin mediasında geniş işıqlandırılıb. Bir çox nüfuzlu qəzet və xəbər portalı səfərin əhəmiyyətinə, xüsusilə iki ölkə arasında siyasi, iqtisadi, mədəni və digər sahələrdə münasibətlərin inkişafına diqqət çəkib. Nəşrlər Azərbaycanla Özbəkistan arasında dostluq, qardaşlıq münasibətlərinin tarixi köklərə söykəndiyini vurğulayıblar. Bu siyasətin Özbəkistan prezidenti Şavkat Mirziyoyevlə Azərbaycan prezidenti İlham Əliyevin münasibətləri kontekstində bugün də uğurla davam etdirildiyi bildirilib. Özbəkistan mediası görüşdə nəqliyyat və tranzit sahəsində əməkdaşlığın inkişafına xüsusi diqqət yetirildiyini qeyd edib. Ölkələr arasında münasibətlərin bundan sonra da uğurla inkişaf edəcəyinə diqqət çəkilib. Bugün saat 02:10 radələrində Ermənistan Silahlı Qüvvələrinin bölmələri Basarkeçər rayonunun yuxarı Şorca yaşayış məntəqəsi istiqamətində yerləşən mövqələrindən, ordumuzun Kəlbəcər rayonunun Zəyli yaşayış məntəqəsi istiqamətində yerləşən mövqələrini atıcı silahlardan atəşə tutub. Bölmələrimiz tərəfindən qeyd olunan istiqamətdə cavab tədbirləri görülüb, məlumatı Müdafiə Nazirliyi yayıb. Ermənistanın apardığı etnik təmizləmə, müharibə cinayətləri və insanlıq əleyhinə cinayətlər nəticəsində Azərbaycanların 10 illiklər ərzində məruz qaldıqları istirab və məhrumiyyətlərə beynəlxalq ictimaiyyətin biganəliyi və ikili standartları ilə bağlı Qərbi Azərbaycan icması və Azərbaycanın digər vətəndaş cəmiyyəti təşkilatlarının müraciəti Birləşmiş Millətlər Təşkilatının Baş Assambleyası, Təhlükəsizlik Şurası və İqtisadi və Sosial Şuranın rəsmi sənədləri kimi yayılıb. Sənədin bu orqanların gündəliyinin irqi ayrı-seçkiliyin aradan qaldırılması, insan hüquqlarının təşviqi, soyqırımının, etnik təmizləmənin və insanlığa qarşı cinayətlərin qarşısının alınması, qaçqınların hüquqlarının qorunması, silahlı münaqişələrin qarşısının alınması və sülh quruculuğu bəndələri altında yayılması azərbaycanofobiyanın irqi ayrı-seçkiliyinin və ksenofobiyanın bir növ və bir beynəlxalq problem kimi təsbit edilməsində, ona qarşı beynəlxalq mübarizənin formula mühüm rol oynayır. Almaniyadakı Azərbaycan evi Berlində yerləşən Avropa Parlamentinin binası önündə erməni aqressiyasına qarşı etiraz aksiyası təşkil edib. Paris meydanında keçirilən dinc aksiyada Ermənistan torpaqlarımızı minalamağa son qoy, Azərbaycanlı əsirlər azadlıq, Azərbaycan sülh naminə, sivil insanlar minalardan həlak olmamalıdır, Azərbaycan torpaqlarından erməni vandalimizinə son kimi şuarlar nümayiş etdirilib. Aksiya iştirakçıları Ermənistan hakimiyyətinin 2020-ci il 10 noyabr tarixli üçtərəfli bəyanatdan irəli gələn öhdəliklərini icra etməyə çağırıblar. Almaniyada yaşayan azərbaycanlılar adına demək istəyirik ki, biz bizimlə müharibə edilməsini istəmirik. Müharibə bəşəriyyətə, insanlığa zidd olan bir şeydir və insanlara ancaq fəlakət və dəhşət gətirir. Erməni terrorizminə, erməni aqressivliyinə son verilsin. Biz bunun üçün bugün bura toplaşmışıq. Biz müharibə istəmirik, biz sülh tərəfdarıyıq və biz əsirlərimizin geri qaytarılmasını istəyirik.
Dünya ölkələrində baş verən hadisələrlə davam edirik. Moskva növbəti dəfə dron hücumuna məruz qalıb. Rusiya Müdafiə Nazirliyinin məlumatına görə, hava hücumundan müdafiə sistemləri dronlardan ikisini zərərsizləşdirib. Biri isə ötən dəfə olduğu kimi Moskva City Business mərkəzindəki binalardan birinə çırpılıb. Bina qismən zədələnib. Yaxınlıqdakı 2-5 mərtəbəli binanın da pəncərəsi sınıb. Xəsarət alanların olmadığı bildirilir. Müdafiə Nazirliyi bu insidenti terror hücumu cəhdi adlandırıb. Vurğulanıb ki, Rusiya paytaxtına hücum cəhdinə görə Ukraynaya məsuliyyət daşıyır. Səudiyyə Ərəbistanın Məkkə şəhəri və ətraf rayonlarda şiddətli qasırğa ciddi fəsadlar törədib. Tufanla müşayiət olunan güclü yağış Kəbədə ibadət edən zəvvarlar üçün çətin anlar yaşadıb. Təbii hadisə səbəbiylə bəzi insanlar girməkdə çətinlik çəkib, bir çox təhlükəsizlik bariyerləri aşıb. Məkkə Mükərrəmə Təhsil İdarəsi qeyri-sabit hava şəraiti ilə əlaqədar təhsilin bir günlüyü dayandırıldığını açıqlayıb. Türkiyənin qərbindəki Çanaqqala vilayətində meşə yanğını tüğyanı davam edir. Alov 1500 hektar ərazini əhatə edib. Yanğının söndürülməsinə 2700 nəfərə yaxın şəxsi heyət, 8 təyyarə, 26 helikopter, 640-a yaxın yerüstü texnika cəlb olunub. 9 kənddən 1200-dən çox sakin təxliyə edilib. Həmçinin Sarıcəli kəndindəki qocalar evindən 72 nəfər təhlükəsiz yerə köçülüb. Çanaqqala boğazında gəmilərin hərəkəti dayandırılıb. Güclü külək alovun əhatə dairəsini genişləndirib. Yanğının səbəbə hələ müəyyən edilməyib, lakin insan amili istisna edilmir. Manyada İstanbul reisini həyata keçirən Türk Hava Yollarına məxsus təyyarə Heydər Əliyev Beynəlxalq Aeroportuna təcili iniş edib. Bu barədə Azərbaycan Hava Yolları məlumat yayıb. Manila-İstanbul reisini həyata keçirən Türk Hava Yollarına məxsus təyyarənin kapitanı Heydər Əliyev Beynəlxalq Aeroportuna təcili eniş sorğusu göndərib. Buna səbəb təyyarədə olan sərnişinin vəziyyətinin kəskin pisləşməsi, 45 yaşlı qadının ürək tutması olub. Airbus A350 təyyarəsi yerli vaxtla saat 03:30-da Bakı havalimanına təhlükəsiz eniş edib, sərnişin təcili tibbi yardım briqadasına təhvil verilib və təyyarə yerli vaxtla saat 05:07-də Bakıdan İstanbula yola düşüb. Cənub bölgəsində zəlzələ olub. Bu barədə Respublika Seismoloji Xidmət Mərkəzi məlumat yayıb. Qeyd olunub ki, zəlzələ bu gün Masallı Cəlilabad rayonlarının sərhədində 13 kilometr dərinliyi də qeyd alınıb. Zəlzələ demək olar elə bir fəsadlar törətməyib, yəni ki, dağıntılar əmələ gətirilməyib. O da dərinliyinə görə ki, 35 kilometr olduğuna görə də belə bir fəsadlar yoxdur. Qaldı ki, aftershocklar səhərə kimi deməli bir 20-dən artıq orada baş verib, heç biri də hiss olunmayıb. Hesablamalara görə ki, güclü enerji boşalması gedib, sonradan isə hər hansı böyük bir zəlzələ ehtimalı yoxdur. Yəni, əhali narahat olmasın. Paytaxtın Buzovna qəsəbəsində fərdi yaşayış evində güclü partlayış baş verib. Hadisə nəticəsində evin birinci mərtəbəsində 3 otaq yanıb. Müxtəlif dərəcəli yanıq xəsarəti alan 2 nəfərə ilkin tibbi yardım göstərilib. İlkin ehtimala görə partlayışa səbəb qaz sızması olub. Faktla bağlı araşdırma aparılır. Azərbaycan Gənclər Fondunun dəstəyi, Gənclərin Maarifləndirilməsinə Dəstək İctimai Birliyinin, Gənclərin İnkişaf və Karyera Mərkəzinin təşkilatçılığı ilə növbəti stansiya Gənclik layihəsi çərçivəsində Qax şəhərində təlim sessiyaları həyata keçirilib. Tədbirin məqsədi regionlarda, xüsusi olaraq kəndlərdə yaşayan və sosial aktiv həyatdan geridə qalan gənclərə təkan verməkdir. Heydər Əliyev İli çərçivəsində həyata keçirilən layihə bu günə qədər 750-dən çox gənc əhatə edib. Bağçalara müdir vəzifəsinə işə qəbul üzrə müsabiqənin test imtahanı mərhələsi keçirilir. Müsabiqədə məktəbə qədər təhsil və ya pedaqoji sahə üzrə ali təhsili bu sahədə 3 ildən az olmayaraq pedaqoji stajı olan şəxslər iştirak edə bilərlər. Məktəbə qədər təhsil müəssisələrinə müdir vəzifəsinə işə qəbul ilk dəfə mərkəzləşdirilmiş qaydada müsabiqə yolu ilə elektron sistem üzərindən təşkil olunub. Bu mərhələnin nəticəsinə əsasən namizədlərin vakant yerlərə yerləşdirilməsi, yerli təhsil
məsələ idarəetmə orqanlarının rəyinə uyğun olaraq komissiya tərəfindən aparılacaq. Fiziki məhdudiyyətli şəxslər narkomaniyaya qarşı adlı layihə çərçivəsində növbəti tədbir təşkil edilib. Arabaçı Əlillər Şəbəkəsi İctimai Birliyi tərəfindən təşkil olunan tədbirdə layihə haqqında məlumat verilib, layihənin vacibliyindən bəhs olunub. Həmçinin mövzu ilə bağlı tədbir iştirakçıları ilə motivasiya xarakterli söhbət edilib. Bu saat olan son xəbərlərimizi diqqətinizə çatdırdıq. Efirimizi Qazan Manqal verilişi davam etdirəcək. İzləməyi unutmayın. Sağ olun, salamat qalın.